Çok düzgün diyorsun. Hani bizim bayraklar, ne yaşarız? Mesela bütün şehitlerimiz hamısı bayrak açıyor, torpaq açıyor. Uzada dalğalan bakıp sevinək. Kükreyen sel kimi akıp sevinək. Üstünü yandırıp yakıp sevinək. Layık sənin gözəl taza bayrağın. Ay mənim renkli uca bayrağım. Şərəfli yolların olsa da çətin. Yaylıqdan yanaşanın şöhretin. Sen güvent yerisən bizim milletin. Sinəndə ay ulduz qoşa bayrağım. Dünya yaşadıkça yaşa bayrağım. Göy də ürəyimcə, yaşıl da, al da. Səndən gözəl bayraq yoxdur dünyada. Uğurlar diləyək sənə bu yolda. Qürur mənbəysən bizə bayrağım. Səni gəlməyəsən gözə bayrağım. Sevincə, kədərə, aha, əyilmə. Heç bir hökmüdara, şaha əyilmə. Səni çox sevirəm, daha əyilmə. Ən uca dağlarla qoşa bayrağım. Dünya yaşadıkça yaşa bayrağım. Dünyada en güzel bayrak Azerbaycanımızın bayrağıdır. Her mezar üstə bayrak dalgalanmalıdır. Bak mezarın üstə bayrak. Bayrak dalgalanmayanlar. Bizim harbicilerimiz var. Onlar hansı kadar Qəhrəmanımıza yazdığım şeiri nəzərinizə çatdırın. Azərbaycanın milli qəhrəmanı Həşimov Polat İsrailoğlu'nun aziz xatirəsinə. Sən Tanrı sevgisi qazanan insan. Heç qədər gəzməzdin nə şöhrət, nə şan. Hər bir əskərinə can deyərdi, can. Hamının qəlbində yaşayacaqsan, qəhrəman adını daşıyacaqsan. Niyə tək qoymuşsan əziz ananı? Qəm kədərlə keçir onun hər anı. Hər vaxt uca tutdun Azərbaycanı. Millətin qəlbində yaşayacaqsan, qəhrəman adını daşıyacaqsan. Hərdən seyr edərdin aranı, dağı, deyirdin gözəldir vətən torpağı. Canından çox sevdin üç rəng bayrağı. Hər vaxt gönüllərdə yaşayacaqsan, qəhrəman adını daşıyacaqsan. Şərəflə yaşadın gözəl dünyada. Sənə əhsən dedi, doğma da, yad da. Gəncliyin keçsə də alovda, odda. Dünya yaşadıkça yaşayacaqsan, qəhrəman adını daşıyacaqsan. Vətən üçün canından keçən general. Cənnət adlı yeri seçən general. Millətin qəlbinə köçən general. Xalqımın qəlbində yaşayacaqsan, qəhrəman adını daşıyacaqsan, əziz anamız.